özledim. O gün geldi senin, goy indi gülsün o gözlerin. Sen ürəkdən və səmimi qəlbdən təbrik edirəm atasının ürəyi bir tanəsi. Səni çox sevirik. Yeni yaşın uğurlu olsun. Yeni yaşın mübarək. Uğur nərdivanlarını asanlıqla dırmanasan inşallah. Sözünü deyib arxasında duran kişilərdən olasan. Sözünü deyib arxasından qaçan kişilərdən yox. Bilirsən nəyi demək istəyir. Böyüklərə hörmətin sonsuz olsun. Saygın olsun böyüklərə. Amma sözün düz olan yerdə, düz olduğu yerdə böyük elə özün ol. Sözünü deyib arxasında dur. Qorxma. Atan yanında dəmiş. Katılsın yeni renk ömrüne. Dostlar seni tebrik edir. Sana göre onlar üreşten çok sevinir. Tatlın kismetini onunla vur başa. Bu ömrü bol sevinçler. Taptığı dünya sağ.